Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Nahmaduhu ve nesta'inuhu ve netevekkelu aleyhi. Ve nusalli ve nusellimu ala habibihi ve habibi ilahil alemin. Ellezî summiye fissemâi bi Ahmed ve fil ardı bi Ebil Qasimi Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين بهم نتولى ومن أعدائهم نتبرأ إلى الله ولعنة الله على أعدائهم أعداء الله إلى يوم لقاء الله. أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله. قال علي بن الحسين عليه السلام: لا يقل عمل مع تقوى və keyfə yəqillu ma yutaqabbal. Hər sözdən əvvəl və hər şeydən öncə həm özümü və həm də siz əzizləri təqvaya dəvət eləyirəm. İmam-ı Səccad əleyhissalam ki, müsadifdir bu gündə o həzrətin şəhadəti ilə və o həzrətin şəhadəti münasibəti ilə başda Ağa İmam-ı Zaman Əccalallahu Teala fərəcəhü şərif olmaqla siz əzizlərin hamısına başsağlığı deyirəm. İmam-ı Səccad əleyhissalam təqva barəsində buyurur ki, o əməli ki, təqva ilə yerinə yetirilir, əncam tapır, o əməli az saymayın. Yəni, hətta az da olsa onu az saymayın. Həzrət niyə görə bu sözü deyir az saymayın? Özü onun fəlsəfəsini buyurur hədisin dalında. Buyurur, necə az ola bilər o əməli ki, Allah dərgahında qəbul olub? Allah dərgahında qəbul olan əməl az sayılmır. Mümkündür bir nəfər bir buğda qədər bir yaxşılıq eləyə, o Allahın təqva ilə bahəm ola, Allahın xalis niyyəti ilə nə ola, bahəm ola, bir yerdə ola, o Allahın dərgahında qəbul olar. Və mümkün də ki, olar ki, bir nəfər bir çox işlər görür, bütün malını, dövlətini, ömrünü sərf eləyir Allahın yəni yaxşı işlərdə, amma qəbul olmur. Niyə görə? Çünki o işlər təqva ilə olmayıb, Allahın xalis niyyəti ilə olmayıb. Təqva bu cürdür, insanın ömründə belə bir rol oynayır. Ona görə biz elə hər cümə xutbəsi oxuyanda hər iki xutbələrdə insanları xətiblər təqvaya dəvət eləyirlər. Mən istəyirəm birinci xutbədə İmam-ı Səccad əleyhissalamın barəsində bir neçə kəlmə məlumat siz əzizlərə verim ki, həm özüm üçün təzəkkür olsun və həm də məclis nurani olsun. İmam-ı Səccad əleyhissalam Mədinədə anadan olub. Həzrəti Əmir-əl-Müminin əleyhissalam şəhadətə yetişəndə İmam-ı Səccad əleyhissalamın 2 yaşı var idi. Ondan sonra İmam-ı Həsən-i Müctəba əleyhissalamın imamət dövrü oldu və İmam-ı Həsən-i Müctəba əleyhissalamın imamət dövründə Həzrətin axırlarında 12 yaşı var idi ki, Həzrətin əmisi, yəni İmam-ı Həsən-i Müctəba şəhadətə yetişəndən sonra, ondan sonra ta Kərbəla hadisəsinə kimin, Kərbəla hadisəsinin Aşura gününə kimi İmam-ı Səccad əleyhissalam atası İmam-ı Hüseyn əleyhissalamla bahəm olub. Və sonra da ki, onun imamət dövrü başlayıb və imamət dövrü də təsadüf eləyib. İslam aləminin çox qartmaqarış vaxtı ilə. Siz təsəvvür edin, İmam-ı Səccad əleyhissalamın imamət dövrü təqribən 6 dənə xəlifənin, xəlifə deyəndə 6 padşahın, 6 qəsbkar insanların hökuməti ilə müsadif eləyib, bir vaxta düşüb. Həzrətin imamət vaxtında Yəzid ibn Muaviyə, lənətullahi əleyh, Muaviyə ibn Yəzid, ondan sonra səlavat zikr eləyək. Əbdullah ibn Zübeyir, Mərvan ibn Həkəm, Əbdülməlik ibn Mərvan və Vəlid ibn Əbdülməlik kimin zalım insanların hökuməti ilə neyniyiblər? Bahəm olub. Bir yerdə, yəni təsadüf eləyib o dövrlərə ki, bunların hərəsi öz zamanında ən zalim insanlardan olublar. Yəzidin barəsində ki, bilirsiniz, o bilən barəsində də ki, yəni bir-birindən müsəlmanlara, məxsusən Əhl-i Beyt tərəfdarlarına zülm eləməkdə bir-birlərindən elə bir ki, neyniyiblər? Yarışıblar. Bir-birləri ilə yarışıblar. Və İmam-ı Səccad əleyhissalamın zamanında çoxlu hadisələr baş verdi. Çoxlu qiyamlar baş verdi. Bəzi qiyamlar baş verdi İmam Hüseyn əleyhissalamın qanının qisasını almaq məqsədi ilə. Məsələn, Təvvabin kimi, Muxtarın qiyamı kimi, Hörrə hadisəsi kimi, Mədinə cəmaatının qiyamı kimi. Mən bunları deyirəm ki, siz özünüz təsəvvür eləyəsiniz ki, bir zaman, o bir qısa zamanda nə hadisələr baş verir. Və bəzi hadisələr də, bəzi qiyamlar da hökuməti ələ keçirtməkdən ötəri, xilafəti ələ keçirtməkdən ötəri Zübeyrin övladları kimi Əbdullah ibn Zübeyir və başqaları, ondan sonra övladları ki, bu qiyamlar İmam Səccad əleyhissalamın zamanında baş verib. Təbiidir, belə bir zamanda, belə bir qatmaqarış zamanda haqqı düzgün ayırd eləmək üçün cəmaatın o təhqiq, analiz gücləri zəifləyir. Analiz gücləri zəifləyir. Amma İmam-ı Səccad əleyhissalam bu dövrüdə təqiyyəni özünə örnək qərar verdi və öz məqsədlərini, öz sözlərini, həm siyasi və həm də mənəvi sözlərini neynədi? Dualar vasitəsilə insanlara çatdırdı. Dualar vasitəsilə. Dualar tək elə, məsələn, Allahla razı niyaz eləmək deyil. Duaların içində əimmə, yəni imamlar bizə çox şeylər öyrədiblər. Duaların içində onların siyasi məqsədləri, onların mənəvi məqsədləri, insanların irşad eləmək. Çünki bəzi vaxt görürsən, aşkar şəkildə nə eləmək olmur? İrşad eləmək olmur, insanlara söz çatdırmaq olmur. Amma İmam-ı Səccad əleyhissalam bu fürsətdən istifadə elədi və neynədi? Dualarla insanlara öz sözlərini çatdırdı. Və bu dualar nəinki tək şiə təbəqəsində, bəlkə də əhl-i sünnət təbəqəsinin də arasında nədir? Məşhur dualardır ki, o duaların ən çoxu Səhifə-i Səccadiyyə adlı bir kitabda cəm olub ki, ona bəzi üləma nə deyirlər? Zəbur-i Ali Muhammed deyirlər. Zəbur-i Ali Muhammed deyirlər ki, o kitabın tərcümələri var, onun rusca bilmirəm tərcüməsi var, yoxsa yoxdur, amma Azərbaycanca tərcüməsi var. Qardaşlar işarə edirlər ki, rusca da tərcüməsi var. Yaxşı olar ki, əzizlər götürsünlər o kitablardan istifadə eləsinlər. Ümumiyyətlə duanla insan üns tapmağı, duanla üns tapmağı yaxşıdır və məxsusən bizim bu zamanda, məxsusən cavanlar ki, duadan gərək ayrı düşməsinlər. Allaha and verirəm, izzət-i cəlalı ehtiramı xatirinə Allah təbarək və taala bizləri Əhl-i Beyt əleyhissalamın dünya və axirətdə qapısından ayrı salmasın inşallah. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim.